Uşaqların Beynəlxalq Müdafiəsi Günü münasibətilə Azərxalça Açıq Səhmdar Cəmiyyəti Azərbaycana Birgə Yardım Təşkilatı və McDonald's Azərbaycanın birgə əməkdaşlığı ilə xüsusi qayğıya ehtiyacı olan uşaqlar üçün Azərxalça Açıq Səhmdar Cəmiyyətinin Qobu emalatxanasında xüsusi tədbir təşkil edib. Tədbirdə uşaqlar xanalarda xalça toxuyub, milli xalça naxışları və çeşnilərin boyanmasında iştirak ediblər. Xalçalarda rəngləri bəyəndim, sapları bəyəndim, çox bəyəndim. Yemişdim bir dəfə. Hara getmişdim? Bilə. Yaxşı. Mən də istəyirəm xalçalarım. İstədiyi hər şeyi gözlərini yumaraq gerçəkləşdirənlərin, uşaqların günüdür bugün. Hərəsinin öz dünyası, öz xəyalları, istəkləri var. Onların dünyasında al-əlvan rənglərə, güllərə, çiçəklərə yer çox, ağ və qaraya isə yoxdur. Ən çox hansı xalçanı bəyəndin burada? Ana. Nəyinə görə bəyəndin? Rənglərini. Xədicə belə ekskursiya gəzməyi çox sevir, uşaqlarla bir yerdə olmağı çox sevir, rəqsdən xoşu gəlir, rəsimdən xoşu gəlir, mahnı oxumaqdan xoşu gəlir, belə aktivdir, yaxşıdır. Mən uşağam, onlar da mənim kimi uşaqdır. Bütün uşaqlar da mənim dostumdur, deyir balaca müsahibim. Bu sözlər onun balaca ürəyindən, böyük cəmiyyətə yolladığı mesajıdır. Heç bir halda dostları arasında fərq qoymayan Xədicə bütün uşaqlara eyni sevgi və qayğı ilə yanaşmağa çağırır bizləri. Xüsusi qayğıya ehtiyacı olan uşaqları heç bir zaman özümüzdən, cəmiyyətimizdən, sosial həyatımızdan kənarlaşdırmamalıyıq. Onlara hansısa xəstə və yaxud da ki, məhdud hərəkətli insanlar kimi davranmamalıyıq. Tam əksinə, onlara qucaq açmalıyıq, onlara cəmiyyətimizin, bizim həyatımızın bir hissəsinə çevrilməyinə kömək olmalıyıq. Uşaqlar bizim gələcəyimizdir deyirik. Bu seçilmiş uşaqlarla yarı-yarımçıq yox. Hamısına eyni diqqət və sevgi ilə bütöv bir gələcək olmalıdır. Onu qurmaq isə biz böyüklərin əlindədir.